Qida Təhlükəsizliyi Agentliyi ölkədə heyvan sağlamlığını və bioloji təhlükəsizliyi təmin etmək, başqa ölkələrdən keçə biləcək yoluxucu heyvan xəstəliklərinin qarşısının alınması istiqamətində kompleks tədbirləri davam etdirir. Görülən tədbirlər həmçinin bioloji təhlükəsizliyin təmin olunması üçün yaradılan mexanizmlərin etibarlılığını qəbul edərək, ölkəmizin yüksək patogen quş qripindən azad olma statusu Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı tərəfindən təsdiqlənib və müvafiq məlumatlar təşkilatın rəsmi internet səhifəsində yayımlanıb. Ölkəmizin bioloji təhlükəsizliyin qorunması üçün tətbiq olunan nəzarət mexanizmlərinin beynəlxalq tələblərə adekvat olması, təşkilatın bizdə aparılan işlərə etibarın mövcud olması və eyni zamanda həm laborator sistemi, həm izləmə sisteminin beynəlxalq tələblərə cavab verməsinin bir göstəricisidir. Bizim ölkəmizə bu sahədə inam olduğu üçün təqdim etdiyimiz hesabatlar da adekvat şəkildə qəbul olunur. Təşkilat tərəfindən xəstəlikdən azad olma statusunun təsdiq edilməsi ölkəmizdən quşçuluq məhsullarının ixracına olan ən böyük maliyyələrdən birinin götürülməsinə və quşçuluq sektoruna aid məhsulların ixracının asanlaşmasına səbəb olacaq. Ölkəmizdə quşçuluq məhsullarının ixracına bir sıra maliyyələr var idi ki, bunların ən böyüyü yüksək patogen quş qripi ilə əlaqədar idi ki, və bizim bu statusu almağımız ölkəmizdən ixrac olunacaq bütün növ quşçuluq məhsullarına. Hazırda qeyd edeyim ki, süfrə yumurtasının intensiv şəkildə ixracı həyata keçirilir. Ancaq quş məsəli, ət və digər sub məhsulların da ixracın potensialı vardır ki, bu ölkəmizin xəstəlikdən azad olunma statusunun təsdiqlənməsi bu ixracata da olan maneələri aradan qaldıracaqdır. Xatırladaq ki, yüksək patogen quş qripi insanlar üçün də təhlükəli olan virus mənşəli zoonoz infeksiyalardan biridir. Hazırda dünyanın 50-dən çox ölkəsində xəstəliyin aktiv ocaqları mövcuddur. Azərbaycanda mütəmadi olaraq epizootoloji monitorinqlərin aparılması və təhlükəli halların dərhal aşkarlanaraq adekvat tədbirlərin görülməsi, xüsusi təhlükə mənbəyi ola biləcək quş və quşçuluq məhsullarının ölkəmizə gətirilməsinin qarşısının alınması nəticəsində ölkəmizin bu xəstəlikdən qorunmasına nail olunub.